Əziz Hürriyet TV tamaşaçıları, növbəti xəbərimizə keçməzdən qabaq sizdən ricamız budur ki, xəbərlərimizi, videolarımızı daha çox bəyənin, paylaşın ki, hər kəs xəbərdar olsun. Ermənilərin döyüşdürdüyü muzular nələr danışdılar? Ermənistanda yeni gəlmiş muzular üçün sürətlənmiş təlimlər keçirilir. Modernas Vigasiya.ru portalına istinadən xəbər verir ki, Qərbi Avropa ölkələrindən gələn bu şəxslər özlərini könüllü adlandırsalar da Ermənistan vətəndaşı deyirlər və bununla muzlu döyüşçü hesab olunurlar. Onlardan biri Almanya vətəndaşı Ağazi Asatryan bildirib ki, Alman iş yoldaşların bir insanın müharibəyə getmək istəyə biləcəyini başa düşməzlər. Hər kəs öz vətəni üçün mübarizə aparmalıdır. Mən tariximizi yaxşı bilirəm və anlayıram ki, bu düşüncə olmadan biz ermənilər bu qədər əsr yaşamazdıq. Muzuların arasında qadınların da olduğu artıq açıq faktdır. Onlardan biri Knari Karaminasyan fikirlərini belə çatdırıb ki, əvvəlcə mənim üçün çətin oldu. Hətta kabuslar görməyə başladım. Ancaq vaxt keçdikcə yeni hər şeyə öyrəşirsən. Düzü, indi evdə oturub Facebookda xəbərləri oxuyub fərəhlədiyimdən, necə kömək edəcəyini bilmədiyimdən daha yaxşı hiss edirəm. Buradayam və nəyəsə hazırladığımı və vacib bir şey etdiyimi hiss edirəm. French 24 kanalının Dağlıq Qarabağ hazırladığı reportajda bir sıra erməni əsilli Fransa vətəndaşlarının Qarabağdakı döyüşlərə cəlb olunduğu açıq-aşkar göstərib. 28 yaşlı Fransa vətəndaşı Sipan Muradyan telekanala müsahibəsində müharibə başladığı andan Ermənistana gələrək döyüşlərə qoşulduğunu bildirib. Bu yaxınlarda Fransanın Liberation qəzetinin verdiyi məlumata görə erməni əsilli Fransa vətəndaşı terror təşkilatı Asalanın 64 yaşlı üzvü Gilbert Minasyan döyüşlərdə iştirak etmək üçün Fransadan özü ilə gətirdiyi muzlarla birlikdə Qarabağdadır. Almanya'nın tanınmış gazete Die Freitag da bir neçə gün əvvəl PKK muzluları adlı bir məqalə yayınlayıb və döyüşlərdə Ermənistan tərəfindən çoxlu sayda PKK terrorçularının da iştirak etdiyi bildirilib.